Zakir Məstanov Sabirabad rayonunun Həşimxanlı kənd sakinidir. O 25 sot torpaq sahəsində çiyələk əkib becərir. Deyir, vegetasiya müddəti uzun olduğundan çox zəhmət tələb edən bitkidir çiyələk. Gərək qulluğunda durasan ki, yaxşı məhsul versin. Sentyabr ayında əkilir, bu vaxtacan da alaq olunur içərisində. Kübrəsizli, dərmansızlı, yəni ki, məhsul tam yaxşıdır. Viktoriya nə adlanır, o varini üçündür, istifadə olunur. Bunu atacan da yemək üçün. İkisi də datlıdır. Sabirabadda çiyələk əsasən Həşimxanlı kəndində yetişdirilir. Xüsusən də kiçik təsərrüfatlarda. Həm də çiyələyin bir neçə növü becərilir. Təəssüf ki, aralarında yerli sortlar yoxdur. Bəs xarici ölkələrdən gətirilən çiyələk sortlarına üstünlük verilməsinin səbəbi nədir? O keçmişdə də o sortların da hava şəraitinə uyğun olaraq əmələ gəlmir. Bir də görsən ki, vaxt mənzil başına çatanda görsən ki, yatırlar. Yığa bilmirsən. Ona görə məcbur oldu ki, sortları biz dəyişdirdik. Bu sortların üstünlüyü odur ki, hava şəraitinə dözə bilir. Həm də ki, biraz məhsulları, yəni ki, nə deyim, fiziki cəhətdən biraz asatdır. Ona görə biz o məhsullara üstünlüyü veririk əkmək. Fermerlər bu il məhsullarlığın aşağı olduğunu deyir. Bunu hava şəraitinin qeyri-sabit keçməsi ilə izah edirlər. Amma vəziyyət kritik də deyil. Mövsüm boyu bir koldan 100-120 çiyələk gözlənilir. Çiyələk sahələrində təkcə çiyələk yetişdirilmir. Çiyələyin becərmə dövründə müxtəlif tərəvəz məhsulları da bu ərazilərdə əkilir və ondan il boyu istifadə olunur. Yığılan çiyələk satılmaq üçün uzağa aparılmır. Elə sahədən ya da kəndin mərkəzindən Həşimxanlı çiyələyinin sorağı ilə gələnlərə satılır. Əsas tələbat isə iri olduğuna görə Nataşa sortunadır. Bakının bazarlarına, belə rayonlara gedir. Aparırlar, alıb aparırlar. Burada toptan satışdır. Bir əldən 2 manata qədər. Çox çıxan vaxtı düşəcəyində hələ bu Həşimxanlı çiyələyin sütələridir ona görə də. Yoldaşlığı da yoxdur. Bir gün, gün yarım bunun yoldaşlığı olur. Ona görə məcbur tez satılmalıdır. Tez satılmalıdır, bəli. Bu başqa meyvələr kimi bu meyvənin ömrü yoxdur. Ümumiyyətlə isə bu il Sabirabad rayonunda 40 hektara yaxın sahədə çiyələk əkilib. Yığım mayın ortalarına kimi davam edəcək. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Günel Habilqızı, ASTV Xəbər.